Deməli, dostlar, Wismanın məhsulları gəldi. Yuri Etikarovku tozu vəzmi edəsindən pasın üçətən unutirik. Nəsə təzə bir məsələ var burada. Açıq bir yerdə baxaq. Bu heyət sənət həmişəki kimi belə bağlı zərfdə gəlir. Bir dənə belə bağlamamız var. Qazanımız kondens tipli olacaq və həftə sonu Almanya'dan təşrif buyuracaq. Odur ki, biz ancaq boileri quraşdıra biləcəyik. Bunlar da alt-alta olduğuna görə bilirsiniz ki, bir-birinə bağlı olan şeylərdir. Yəni, qazansız biz boileri qoya bilmirik. Amma bunun üçün də bizə xüsusi nəsə göndərməlidirlər. Elə deyirlər. Bəli. Вот она, ləpota. Şeydi. Var belə bir şeydi. Bu bizim qazanımızın deməli şablonudur. Təxmini belə bir şey olmalıdır. İnstruksiyaya baxmaq lazımdır sadəcə. Nəsə də var belə bir şey. Bu da ki bizim kombin digər bağlantısıdır. Bu da bunun şablonudur. Yəni bunu asırıq, sonra kombin sadəcə bura bağlayacaq. Necəsə belə. Hələ heç özümüz də bilmirik. Amma bilirəm ki, bu şablondur. Qazan olmadan qazanın yerini hazırlamaq üçün. Və burada bütün dirsəkləri, hətta təzyiq manometri də var. Bilirəm də, bu almanlar dəhşət millətdir həqiqətən də. Yəni, bunların hər bir məhsulunu quraşdırdıqda burada insanın o qədər düşünülmüş şeylər var ki, yəni usta əziyyət çəkməsin və bu tez, asan və ağrısız baş versin. Yəni, yəqin ki, usta da bu marketingdir təbii ki, düşünülməkdən əlavə olaraq. Usta da bu cür işlər görəndən sonra təbii ki, hər yerdə bu məhsulla işləmək istəyir və bütün müştərilərə tövsiyə edir. Görürsünüz, xüsusi rezim var burada. Heç bir tangit bağlamağa falan ehtiyac yoxdur. Bak, bu da ayrıca element idi. Yəni bunu burada şəkildə görə bilirsiniz. Onun da üzərində belə bir rezim var. Əllə bağladım bunu. İndi bu çox kiçikdir. Bunu əllə bağlamağa ehtiyac yoxdur. Amma mən bura heç bir ip, kley heç nə vurmuram. Sadəcə bunu vururam. İndi bir dənə açar götürürəm. Bizim hardasa açarımız var idi. Bax, belə bir açar götürürəm. Sadəcə bunu vururam. Bir əllə bunu eləmək bir qədər çətindir. Amma mən bunu eləməyə çalışacağım. Və son nəticədə belə bir şey olur. İndi bunlar nədir? Axırda başa salacağım. Deməli dostlar, son nəticədə belə bir şablon alınır. Yəni divardan boruların bağlantısı. Bura borular bağlanacaq. Bax bu hissələrə. Bu deməli gedişdir, qazdır, dönüşdür. Bura isə qazan bağlanacaq. Və son nəticədə siz əlinizdə qazan olmasa belə, siz bunu bu şəkildə divara qoyub işinizi görə bilirsiniz. Sonra qazan sadəcə üstünə bağlanır. Bunun bu tərəfində manometr var, Mayevski klapını var suyu buraxmaq üçün və buradan da drenaj kranı var. Bu dirsəklər həm də krandır eyni anda. Yəni əlavə kran lazım deyil. Bax bu. Görürsünüz də, adi atvertka ilə vint açandan siz vint ilə bağlaya bilirsiniz. Bunun içi qrandır. Yəni, bu da həmçinin. Hər ikisi həm belə dirsəkdir, həm qrandır. Və kombin necə asırız üstünə? Bu aksesuarı var. Bunu bu şəkildə divara bağlayırsınız. Və bunlar da bura bağlanır. Bax, bu bura. Bu bura. Məsələn, sadəcə qazanı gəlib oradan asanda avtomatik razmer alınır. Əla. İşimiz asanlaşdı. Yoxdur, qoy qalıb. Digər qutudur. Bunun içində də boilerin bağlantısı var. 100%.
4 adet kromlanmış mis boru. Yani paslanmaz boru değil ha, bu temiz misti. Ama kromlanıp. Ve diğer bağlantıları. Burada böyle. Sənətləri, sensörü ve bütün bağlantı dirsəklər. Keyfiyyət bilirsin neyin yer burada. Oyun çıxardır. Xeyli olsun.